Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşa şəhərinə səfərdən sonra Daşaltı kəndində olublar. Bununla bağlı birinci vitse prezident Instagram hesabında paylaşım edib. O büyük kirtlar. Bu yeni Daşaltı hesabı. Yoxsa yaxın, yaxındakı o belə üstü böyük kirt o da. Su mənbələrinin biri, o yəni bir 10 nəfərlə gəlir, bu xan qızını çək. O da köhnə daşal. Bizim bu hərbiçilər oradan gəliblər də. Daşaltı kəndinin görüntüləri həm sağ tərəfdə, həm də bax, sol tərəfdən Daşaltı kəndi də işğalçılardan azad edilib. Məhz bizim müzəffər ordumuz Daşaltıdan qalxaraq Sıldırım qayaları qət edərək Şuşaya daxil oldu. Qabaqda da Böyük Kirs dağı. Azərbaycanın gözəl təbiəti gözümüzün önündədir. Hansı tərəfə baxsan, gözəllik, yaşıllıq. Azərbaycan torpağıdır. Qarabağ torpağıdır. Bundan sonra əbədi yaşayacaq.